Salyan rayonu turizm baxımından o qədər də zəngin deyil, lakin burada müxtəlif mineral bulaqların və göllərin olmasından yəqin ki, çoxunun xəbəri yoxdur. Əməkdaşımız Kürçaylı Məmmədovun Salyanın isti suyundan hazırladığı reportajı izləyək. Babazanan dağının ətəklərindəki quru çöllərdə, boş torpaqlarda qədim yaşayış məskənləri olub. Əsrlərdir burada hökm sürən sakitlik yay aylarında pozulur. Əlbəttə, yayın qızmar istisində bu quru çöllərdə kimsənin gözə dəyməsi çətin məsələdir. Lakin qarşımıza çıxan nişancaha görüb həmin istiqamətə yollandıq. Bura Salyanın isti suyudur. Qədim dövrdən yerin dərinliyindən çıxan şəfalı sudan bu gün də istifadə edən turistlərin sayı az deyil. Necə deyirlər, hərənin bir dərdi var ki, dərmanını Salyanın isti suyunda axtarır. Mən bura uşaqlıqdan gəlib-gedirəm. Laqbalaca körpə vaxtlarımdan gəlib-gedirəm. Mən bu bu sudan şəfa tapıram. Mənim ayağımda ağrı olur, qolumda ağrı olur. Rematizmaya qarşı xeyri çoxdur bu bu suyun. Sakinlər deyir ki, bura da yaranan antisanitar vəziyyət paradoks təşkil edir. Bura üst sudan turistlərin əksəriyyəti isti su bulağının şəfəsindən yararlansa da, ətrafı zibilləməkdən çəkinmirlər bundan əlavə ərazinin illərdir baxımsız vəziyyətdə olması da narahat edici məqamdır. Biz də gəlir bura bizdə olan bütün ağrı-acılarımızı götürür. İlahının verdiyi bir qüvvədir. Yuyundun bu tərkibli şey maddələr var bədəndə. Bu dəqiq orda onun sürünün tərkibində olan bütün maddələr bizim bədənimizdə də, dərərlərimizdə də. Bir dəhə yaxşı olar ki, bura abadlaşsın, müasir tipli qəşəng bir şəfəq ocağı olar, daha yüksək səviyyədə. Tədqiqatçıların dediyinə görə, görkəmli Alman alimi akademik Wilhelm German Abex 1860-cı ildə Salyandə ollaraq bu istisuların kimyəvi tərkibini öyrənib. Abexalyanın istuslarının Avropanın ən məşhur Karlovu Varı kurortunun suyunun tərkibi ilə eynil olduğunu bildirib. Hazırda yerli sakinlər və ətraf bölgələrdən gələn insanlar hərəkət dayaq sistemlərindəki problemlər, dəri, radiokulit, revmatizm, xüsusilə də ginekoloji xəstəliklərin müalicəsində bu istiusudan müntəzəm olaraq istifadə edirlər. Bütün xəstəliklərin şifası bu bulaqdadır. Bu bulağa paçıqlıq və ya vulkanlı su bulağı da deyirlər. Belə ki, insanlar bu bulaqdan istifadə etdikdə 2-3 gün yuyulmasalar yaxşıdır, çünki onun tərkibi insan orqanizmində bu müddət ərzində qalmalıdır. İnsanlar il ərzində bu bulağa gəlməli 3-7-10 gün müalicə götürməlidilər. Rayon mərkəzindən 10 kilometr aralığda əsrlərdir qaynıyan isti su bulaqlarına bicanəlik aradan qalxarsa, neçə neçə insanlar uzun illər bu şəfalı suların imkanlarından istifadə edə bilərlər. Əyyub Türkay Kürçaylı Məmmədov Salyan